işarə elədim. Siz Xocalı soyqırımı haqqında məlumat verir, ilk jurnalistsiniz. O dövr necə xatırlayırsınız? O hadisəyə necə xatırlayırsınız? 1988-ci ilin fevralından başlanan Ermənistanın Azərbaycan qarşı hərbi təcavüzü nəticədə torpaqlarımızın 20%-dən çoxunu işğalla nəticələndi. Bilirsiniz ki, bunların içində ən qəddarı, ən dəhşətçi Xocalı soyqırımıdır. Mən bütün bölgələrdə, döyüş bölgələrində olmuşdum. O zaman səhər gündəlik informasiya qəzetinin müxbiri idim. Eyni zamanda Xocalıda, Xocalılara qaynım qarışmışdım. Və artıq son vaxtlar, 91-ci ilin noyabrından sonra hiss edirdi ki, bölgədə vəziyyət çox gərgindir, Xocalı işğal oluna bilər. Mən bir neçə dəfə həm İki Sahil qəzetində, həm Səhər qəzetində yazmışdım ki, Xocalı Əsgəran yolu, Ağdam yolu, Əsgəran Şuşa yolu açılmasa, Xocalı işğal olunacaq. Çünki danışıqlardan, gedən proseslərdən hiss edirdim ki, ermənilər nəsə bir tələ hazırlayırlar. Təəssüflər olsun ki, Azərbaycan o vaxtki rəhbərliyi bu məsələyə çox ciddi yanaşmadı və yaxud da yanaşmaq imkanı olmadı. Bilirsiniz, Azərbaycan yenicə müstəqillik qazanmışdı, ordumuz yox idi, silah sursat yox idi, başa düşür, amma hər halda müəyyən adımlar atmaq olardı. Və eləcə də Xocalı soyqırımı baş verdi. Mən ilk növbədə, yəni fevralın 25-dən 26-dan keçən gecə və səhərsi günü bütün gün ərzində Ağdamlılarla, orada olan könlərlə, Şelli, Qaraqaya, Nesbazlı deyilən ərazidə yaralıları çıxartdıq. Tapşırıq belə idi ki, ilk növbədə yaralıları, əl ayağını donvurub yolda qalanları çıxardım. Qismətdən elə bir ağır bir hava, şaxtalı bir hava, bir buzlu bir hava var idi ki, yolda gəlmək mümkün deyildi. Və biz 26-cı axşama qədər bu işləri gördüm. 26-cı axşam yadıma düşdü ki, mən müxbir işlədiyim qəzetə məlumat verməmişəm. Təcili gəldim Ağdama, çox çətinliklə. İndi demək çox asandı, o vaxtı çevik telefon, yəni mobil telefon yox idi, çətinlik var idi rabitə sahəsində. Gəldim Ağdamdan Bakıya danışdım. Redaksiyada mənə inanmadılar. Dedilər, ola bilməz Şamil. Axı bizdən məlumat var ki, cəmi iki nəfər adam ölüb. Xocalı bizdədir. Dedim, siz necə mənə inanmırsınız bölgə müxbiri kimi? Mən bir neçə nəfərin adını çəkdim ki, bu adamlar şəhid olub. Tofiq Hüseynov idi, Rövşən Həsənov idi. Ondan sonra Əlif Hazibə digərlər deyəndən sonra ağladım. Şamil bəy, Xocalı soyqırımı tağız baş istiqamətdə nasıl işlər görülməsi idi? İctimai birlik olaraq ölkə daxilində və qonşuluqlarının kənarında müəyyən işlər görülür. Məsələn, keçən il biz prezident yanında qeyd edilər Dövlət Dəstək Şurasının xətti ilə belə bir film çəkdik. Biz soyqırım və terror yox deyirik. Yani bu film Azərbaycan dilindən əlavə İngilis və Rus dilinə tərcümə olub, hal-hazırda gəlib ölkələrə yayılmaqdır. Eyni zamanda bizim təşkilatının üzvləri təkcə Türkiyədə deyil, qardaş ölkə Türkiyədə deyil, başqa ölkələrdə də bu soyqırımın tanınmasına görə bu illəri tədbirlərə qatılıblar. Onlardan elə Dürdanə Ağayeva misal çəkə bilərəm, Dilbər Sultanova, Ayna Allahyar qızı, Aqil Məmmədov və başqaları və eyni zamanda döyüş bölgələrində, hərbi hissələrdə mütəmadi tədbirlər keçirdib, əsgərlər qarşısında çıxışlar edib, onlara inandırmaq istəyirik ki, bu qalib ordunun əsgərlərdir və inşallah biz bu vaxt yaxın zamanlarda torpaqlarını düşmən taxtını azad etməyə borclu və azad edəcəyik. Dövlət səviyyəsində olsa işlər görülməsinə ehtiyac var. Heydər Əliyev fondunun dəstəyi ilə orada çox böyük işlər görülür, dövlət səviyyəsində işlər görülür və fondun birinci vice prezidenti Leyla Xanəliyevanın sayəsində çox böyük işlər görülür və hal-hazırda bu işlər davam edir. Sadəcə olaraq mən çox istəyərdim ki, bir əvvəllər olduğu kimi bu günlərdə beynəlxalq aləmə çıxışlarda bir pərakəndəlik hissi olunur, açığı. Bu, vahid bir mərkəzdən, dəfələn bildirmişəm, Peyter Əli Fondu rəhbərlik etsin bu işlərə, vahid mərkəzdən idarə olunsun. Məsələn, elə çətinliklər var ki, qonaqlarımız gələndə biz özümüz müəyyən materiallar var, tapa bilmirik, yaxud da xarici ölkələrə gedəndə ehtiyac olur, müəyyən materiallar tapa bilmirik. Yəni, bu materialların daha çox olması vacibdir ki, yəni beynəlxalq alınması. Amma o demək deyil ki, işlər görülmür, çox böyük işlər görülür. Yenə deyirəm, hər il dünyanın ən azının 70-dən çox ölkəsində Xocalı soyqırım qurbanları anılırsa, çox böyük bir hadisədir. Təşəkkürlər, çox sağ olun.